Vəziyyət çox əladır. Çox xeyli maşınlarımız var, gələn gedən, alan satan. Maşın alqı satqısı necə? Fəaldır mı? Fəaldır, bəli. Əvvəlki vaxtlar baxanda fəaldır. Yəni hər şey əladır, yaxşıdır. Yəni bu karantin günlərində mən bilirəm ki, artıq bax bircə işləyən bazar buradır və bir də Tovuz bazarı olmalı, düzdürmü? Bəli. Qiymətlər çox yaxşıdır. Bahadır, hər şey bahadır. Bəli. Bəli, çox bahadır. Bəli, bəli, bahadır. Mən vallahi indi hər şeyinə özünə asılıdır da bahadır. Hər maşının öz qiyməti var. Sovet maşına hamı üstünlük verir. Hal-hazır, cavan maşınlar deyə hal-hazırda hamı üstünlük verir. Gömrüyə görə, gömrüyə görə, gömrü rüsumuna görə. Gömrüyə aşağı olsa hər halda təzə maşınlar gələr. Bunların da qiyməti düşər, yəni alan olmaz. Təzə maşınların da qiyməti aşağı olar. Bir ildə niyə görə bu Rus avtomobillərin qiyməti artaraq gedir? Çünki Rus avtomobillərin buraxılışı olmadığına görə qiymətlər artır. Rus avtomobillərin qiyməti olsa, gəlişi olsa, onların qiyməti yenə də dəyişər. Yəni gələcəkdə ümid varmı ki, bu avtomobillərin, bax bu Rusun avtomobillərinin qiyməti münasib olar və hər kəsə bu maşını alıb sürə bilər kasıblarımız deyil? O bir neçə il bundan qabaq olmayıbsa, bir neçə il də bundan sonra olası deyil. Çünki bu maşınların buraxılışı olmadığına görə günü gündən bu maşınların da qiymətində fərqlənmə, yəni yüksək qiymət gedir. Ona görə də bəli, həmişə baha olur. Bizim maşındır, il 2011-dir. Vaz 21-15. Satışda da bugün hal-hazırda. Bəli, satışda da hal-hazırda. İl 2011-dir. Motor 1.6-dır. Zavoddur, detal zadı dəyişdirməyib heç bir detalı. Alıcılarınız gəlib nə qədər pul salmaq istəyir sizin bu maşına? Valla verir, 9-a deyirəm, nəmə? 9-10 manatı satırsınız, bəli. Satmaq istəyirsiniz. Bəli. Nə kimi problemləri var hal-hazırda? Heç bir problemi yoxdur. Problemsizdir? Xeyr, problemsizdir. Bezinin tök sürgəsidir, ürəyə sarısı deyil oraya. Valla satmaq deyəndə o baxan çox olub, maraqlanan çox olub. Biri deyir 100 aşağı, biri 200 aşağı. Gəlirik, elə çıxıb gedirlər, amma gəlin nağdı pul verən adam görmüş. Bəncə bu 4 maşından hansını gəlib maraqlandırır, real olaraq? Real kuruzu maraqlandırır, bax, bugünkü bazarda. O kuruzdan o bir göy 07-ni, bir de bu ağ 07-ni. Sonra bunu da maraqlandırlar, çox maraqlandırlar. Ən çox maraqlanan kuruz olubdur. 2005-indi 6000-ə. Bəli, enjektordur. Yəni, Zavoskoy detallarla 2016-dır, 17.500 manata. Şevrolet kuruz. Bəli, Şevrolet kuruz. Digəri səhviyyətlərin qiyməti. 2009-dur, 7.200 manatdır, aşağı yeri var bunda da. O da 2007-nindir, 6.900-ə deyilir, bunda aşağı yeri var. Bəli, vaxtında alan uduzmaz. Hal-hazırda, avqust ayında, bax, sizin satdığınız bu Vaz 21-05-in qiyməti nə? Mən 7.5-a deyirəm. Yəni, ili 2001-dir, bez klasika, bez detal maşındır. Alınanlar da özümüzdədir, zavoddan özümüzdədir. Alıcılar, misal üçün, nə qədər buna pul saymaq istəyirlər? Yəni, real alıcı yoxdur, hələ pul saymaq. Real alıcı yoxdur? Xeyr. Pul saymaq istəyən yoxdur. Alıcılar, nə fikirləşir səncə? Gənçsən, nə fikirləşir? Yəni, nə bilim. Bu maşını o qiyməti verməyə dəyərmi? Əslində... Alıcı olsan sən, dəyərmi o qiymətlə? Verirlər qiyməti. Buna da hər halda dəyər. Bərdə bazarında məlumatımız var. Bərdə bazarında Liboyev gətirilən maşın, bölgələrdən gələn maşınların hamısı satılır. Amma bu bazara birinci səfərdə gəlmişəm. Burada da bahalıq görürəm ki, bahalıq var. Hansı avtomobillərlə maraqlanmışsınız? Baxmışıq, nə bilim, 015-ə də baxmışam, 07-yə də baxmışam, biliyor, bəli. Olur da hamısına baxsan. Yaxşı maşın üçün fərqi yoxdur. Rus, o xarici. Yaxşı maşının bazarda yaxşı olur, yaxşı maşının alıcısı da yaxşı olur. Bax, ilk bazarda gəlmişsiniz bugün Göç avtomobil bazarına. Nə müşahidə elədiniz? Bir satıcı kimi? Satıcı kimi alıcı qüvvəsi yüksəkdir. Alıcı satqı var? Bəli, bəli, var. Karantin olmağına baxmayaraq? Baxmayaraq, burada, yəni Göç ayda karantin bugün olmadığına görə burada bazardır. Yəni bizim Bərdə bazarda böyük bazardır, oranın da alveri çox böyükdür. Bütün bölgələrdən də Bərdə bazarına gələnlər çox olub. Ancaq büyükü gündə bazar bura açıq deyilən, hamı bura cəmləşib. Gəncə bazarı nə qədər açıq bazar olsa da Bərdə bazarından üstün ola bilməz. Bərdə bazarı gözəl bazardır. Almağa da Bərdə bazarı yaxşıdır, satmağa da Bərdə bazarı yaxşıdır. Ən çox elə büyükü bazarda hamısını, burada şəxsən hamısını. Onu büyükü gündə heç kim elə bilməz ki, kim artırır, kim qaldırır, qiyməti kim yendirir. Yəni, büyükü gündə bazardır, tənzimdir. Qiymət budur, bununla da tənzimlənir.